məsələ ondan gedir ki, amma oğlanın 16 yaşda olması, yəni bu xüsusən də bilmirəm, bəlkə də köhnə kişilərin o bir yetişkənlik məsələləri də var da. İndikilərin mən inanmıram ki 16 yaşında uşaq evlənib hansısa bir ailə başçısı ola bilsin. İndiki hələ maması nətəyindən əl çəkmir. Nə bilim, dartır ki belə deyir ki, mənə marojinal belə gedək. Birdən Tağı müəllim, çox üzr istəyirəm. Övladınız 17 yaşında dedi ki, ata evlənmək istəyirəm. Mümkün deyil, evlənirəm. Yox, o nəinki mən evlənmək istəyirəm deyə bilməz. Hətta deyəməz ki, mən sırf bu xanımla evlənəcəm. Onu da deyəməz. Yox, niyə Tağı müəllim? Mən onun ailəsini araşdırmamış, onun belə deyək də o Ruslar Damovoy kniqadilər, bir dəqiqə, bu yeni xəbərdir, bir dəqiqə. İndi gəldi, dedi ki, ata, mən məktəbdən bir qızı istəyirəm, amma ailəsi ilə maraqlanmam, mən onun özü ilə evləndirəm, ailəsi ilə yox. Mümkün deyil, mən halallıq vermərəm. Siz necə qəddarsınız, halallıq vermir, bir dəqiqə, bir dəqiqə, halallıq verməyəcəksiniz. Qətiyyən, qətiyyən. Bircə şey deyim. Yəni, mənim rizam olmadan, əgər mənim oğlum ayağım diriysə, yox, mən bu qızı alacaq, əgər mən gördüyümü görürəmsə ki, o adamla o ailə ilə qohum olmaq olmaz, evlənirsən, ona halıq vermərəm. Qızı sevir də, yəni deyir, mən xoşbəxt olacam, ailəsi ilə əlaqəsi olmayacaq. Ay, qadanam, gələk keçək psixologiya, bilmirsiniz ki, o sevgi 2 il 7 aydan sonra, uçandan sonra nəyini edəcək? Onda evin içində qıracaq bir-birimizi, belə çıxır. Yenə deyir, sevgi 2 il 7 aydan.